Rövşən Rizayevin iki də bu evde yaşamaz. Bərdə rayonunda məskunlaşmış Ağdam rayonunda məcburi köçkün düşmüş Şirinovlar ailəsi acınacaqlı durumda yaşayır. Ailənin gəlir yeri əkdikləri böyürkən kollarıdır. Uçub dağılmış bu evdə 3 nəfər yaşayır. Ailənin əlavə heç bir gəlir yeri yoxdur. 21-ci əsrdə bu vəziyyətdə yaşayan Şirinovlar ailəsinin xanımı Qaçınkomun sədrini xanımı ilə birgə onunla görüşməyə çağırır. İki uşaq anasıyam. Bir uşağım gözlənilirdi. Biri də əsgər gedir. Pis gündə yaşayıram. Hamıya ev eşik verilir, mənə yox. Məcburi köçkünəm, Ağdam qaşqınıyam. İki də bəyək dedim, evladım var, biri gözdən əlir, biri də gələcəyən salda. O da elə bir xəstə kimi bir şeydir. Deyək ki, düzgündür. O da xəstədir. Heç harada da işləmirəm, evladlarım da işləmir, biri əlirdi. Harada gedim, neçə dəfə hər yerə demişəm, ona bir pensiya da düzəldənmirəm. Xahiş edirəm Rövşən Rizayevdən, erməninin prezidentinlə görüşdüyün, gəlsin mənlə də görüşsün. Yoldaşında yatsın, onları kabul edeyim. Çöl ocakta olsa da onlara bir istekin çay demleyeyim, verim. Gelsin benim de yaşadığım yere baksın. Ki gün günle gün de yaşayacağım. Burada insan yaşayar. Hangi dövürdü ki? Ana içi evlatlarıyla, caban oğullarıyla bir yerde yatar.